Cümlələrlə bağlı diaqramda uyğun fikirləri müəyyən edin. Musa dayı Qədirin nəyə işarə etdiyini hiss edərək otağa keçdi. Bəyim məhəccərə söykənib həyətə baxırdı. Yer zərfliyi keçmiş zamanda olan fe'lə aiddir. Burada otağa yer zərfliyidir və keçdi sözü keçmiş zamandadır. İkinci cümləmizdə isə baxırdı sözü indiki zamandadır. Ona görə bir doğru fikirdir. Mübtəda isimlə ifadə olunub. Musa dayı isim yox, mürəkkəb addır. İki sözdən ibarət olduğuna görə, ona görə bu yanlış fikirdir. İkinci dərəcəli üzvlərdən yalnız zərfli işlənib. Birinci cümləmizdə, bəli, tərzi hərəkət zərfliyi var, bir də yer zərfliyi var. İkinci cümləmizdə də həmçinin yalnız zərflilərdən istifadə olunub. Deməli, doğru fikirdir. 4 yanlış olacaq, çünki ortada olmalı idi. Hər iki cümlə fe'li xəbərlidir. Tərzi hərəkət zərfliyinin ifadə vasitəsi fe'li bağlama tərkibidir. Bu da ortada olmalı idi. Çünki birinci cümləmizdə də tərzi hərəkət zərfliyinin ifadə vasitəsi araq ərək, hiss edərək, burada da söykənərək, söykənib. Hər ikisi fe'li bağlama tərkibi ilə ifadə olunub. Cavabımız 1 və 3 olur.